Səfər çərçivəsində Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevaya Şuşa şəhərinin baş planı təqdim edildi. Dövlət başçısı və birinci xanıma məlumat verildi ki, Şuşa şəhərinin baş planı hazırlanarkən onun tarixə zəhmətinin qorunması əsas götürülüb. Mədəniyyət paytaxtımızda həyata keçirilən bütün layihələr tarixlə müasirliyin vəhdəti üzərində qurulacaq və tezliklə keçmişdə olduğu kimi dünyanın ən gözəl şəhərlərindən birinə çevriləcək. Təqdim olunan layihədə şəhərin orta, yüksək və qarışıq sıxlıqlı olan yaşayış binalarının inşa edilməsi, şəhər mərkəzinin yeni tikiləcə və qorunub saxlanılacaq tarixi binalar və abidələrin yerləri də öz əksini tapıb. Şəhərdə uzunluğu 36.2 kilometrlik mövcud yolları ilə yanaşı, həm də 17.6 kilometrlik yeni yolun inşası da nəzərdə tutulur. İmumi sahəsi 46765 kvadrat metr olacaq. Yaşayış massivi 6 məhəllədən ibarət olacaq. Məhəllə üzrə əhali sayı 2020 nəfər nəzərdə tutulur. Beləliklə 25 ədəd binanın olacağı planlaşdırılır. Bu gün təməllə qoyulan birinci məhəllədə 3, 4 və 5 mərtəbəli binalar da şurahə xas memarlıq üslubu ilə tikiləcək. Sonra prezident İlham Əliyev birinci məhəllələrin təməlini qoydu.